müharibədən dərhal sonra Prezident İlham Əliyevin xüsusi tapşırığı və nəzarəti ilə azad olunmuş ərazilərdə tikinti, quruculuq, abadlıq işlərinə başlanıldı. Qısa zamanda 30 il əvvəl yurd yuvalarından didərgin düşən soydaşlarımızın geri qayıdışı reallaşdırıldı. Bugün Böyük Qayıdış proqramına uyğun olaraq şəhər və kəndlərin yenidən qurulması prosesi davam etdirilir. Biz indi 30'dan çox şəhər və kəndin baş planını təsdiqlədik. Bir çox kəndlərin təməli də qoyuldu və artıq bu rəqəmlər də səsləndirilmişdi. Həm Qarabağ, həm Şərqi Zəngəzur rayonları üzrə biz ardasa növbəti 3 il ərzində 150 mindən çox insanı qaytaracağıq. İndi biz necə deyərlər, işin ibtidai mərhələsindəyik. Çünki layihələndirmə çox vaxt aparır, tender prosedurları çox vaxt aparır. Biz istəyirik ki, hər şey qayda ilə, qanunla olsun, tam şəffaf olsun və bu da zaman aparır, vaxt aparır. Bunu da əminəm ki, keçmiş köçkünlər anlayışla qarşılayır. Amma təkcə Qarabağ regionunda 2026-cı ilə qədər 140 min insanın dönməsi nəzərdə tutulur. Şuşa şəhərində artıq ümid edirəm ki, gələn il birinci sakinlər gələcək, yerləşəcək. Geniş miqyaslı tikinti quruculuq işlərinin həyata keçirilməsi heç də asan başa gəlmir. Ən böyük əngəl isə bu ərazilərin işğalçı qüvvələr tərəfindən minalanmasıdır. Amma bu istiqamətdə də böyük işlər aparılır. Bizdə olan hesablamaya görə 1 milyondan artıq mina bastırılıb bizim ərazilərdə. Ermənilərin bizə verdiyi xəritə təqribən 400 min minanı əhatə edir. Yəni, onlar etiraf etdilər ki, onlar 400 min artıq mina bastırıb. Ancaq biz bilirik ki, və bu məlumat olduqca dəqiq məlumatdır ki, minaların sayı 1 milyona yaxındır. Biz bir neçə təklif almışıq beynəlxalq şirkətlərdən ki, bu sahədə onlar işləsinlər. Təəssüf olsun ki, qiymət çox yüksək idi. Mən təfərrüat almaq istəmirəm, ancaq bu rəqəm 8-10 dəfə artıq idi bizdə olan rəqəmlərə münasibətdə. Yəni, bizim yerli şirkətlərimiz və ANAMA mina fəaliyyətini 8 və ya 10 dəfə ucuz həyata keçirir beynəlxalq şirkətlərlə müqayisədə. Biz dronlardan fəal şəkildə istifadə edirik. Bizim bəzi parlaq zəkaya malik insanların sayəsində belə artıq dronlar var. Bu bizə böyük yardım olur, ancaq biz dərk edirik ki, bu çox uzun bir prosesdir. Azərbaycan öz gücünə bu əraziləri həm minadan təmizləyir, həm də paralel olaraq yeni layihələr həyata keçirir. Yaxın günlərdə Füzuli ilə yanaşı Laçının Sus və Zabux kəndlərinə, növbəti ildə isə Şuşaya vətəndaşlarımızın qayıdışı görülən işlərin nə dərəcədə effektli olduğunun göstəricisidir. Vüsal Qaraca, Ayşəm Rüstəmova, Namiq Hüseynov, ASTV Xəbər.